İnsanın əməllərini puç edən əməllərdən biri də Allahın pak şəriətində yenilik çıxartmaqdır. Allah Teala, təsəvvür edin, 7 qat səmanın üzərindən şəriəti göndərib, pak şəriəti, və kim bu şəriətdə sonradan hər hansı bir əməli ortaya qoyursa, mütləq o əməl qəbul olunmayacaq, geri çevriləcək. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Müslimin rəvayət etdiyi hədisdə və həmçinin Buxaridə rəvayət edib. Buyurur ki, kim bizim bu işimizdə, yəni bu dinimizdə ondan olmayan bir əməli edərsə, yenilik çıxararsa, o mütləq o rədd olunacaq, geri çevriləcək. Başqa bir hədisdə fikir verin. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim bir əməl edərsə, o əməl bizim gətirdiyimizdə olmazsa və o mütləq rədd olunacaqdır. Yəni kim Allahın şəriətində olmayan hər hansı bir əməli, yeniliyi, bidət əməlini edərsə, o əməl ondan rədd olunacaq, qəbul olunmayacaq.